Düzgün qidalanma sağlamlığın ən əsas şərtlərindən biridir. Orqanizmə xələl gətirməmək, piyləmədən əziyyət çəkməmək üçün kalori miqdarına mütləq nəzarət etmək lazımdır. Bu hesablama qarşı qoyduğumuz məqsədlərə tez çatmağımıza da yardım edəcək. Əks halda orqanizmdə maddələr mübadiləsinin pozulması baş verə bilər. Ümumiyyətlə, sağlam həyat tərzi üçün mümkün qədər az kalorili qidalardan istifadə etmək lazımdır. Şərti boş kalorilər vardır, bir də bizim orqanizm üçün lazım olan faydalı kalorilər vardır. Kalorilər ümumiyyətlə insanın günlük tələbatına görə dəyişir. Yəni, fiziki işlə məşğul olan və idmançılar, ofis işi ilə məşğul olan insanların kalori ehtiyacı müxtəlif olur. Kişi və qadınlarda gündəlik kalori qəbulu fərqlidir. Bir qayda olaraq, qadınların gündəlik kalori qəbulu 1200-1500 arası, kişilərdə isə orta hesabla 2300-dür. Amma bu rəqəmlər orqanizmdən asılı olaraq dəyişir. Əslində, qidaya olan münasibət insanın özünə, öz mənəviyyatına, özünün fiziologiyasına olan bir münasibətdir, şəxsiyyətinə olan münasibətidir. İnsan nə qədər qida rasionunda zərərli qidalara yer verirsə, özünə inamın aşağı olduğundan məlumat verir. Kalori qəbulu ətraf mühitin təsirindən asılı olaraq da dəyişir. Məsələn, soyuq, şaxtalı havada bədənin enerjisini artırmaq lazımdır. Yaz və yayda isə bu tələbat azalır. Kalori normasını düstur yardımı ilə də hesablamaq olur. Burada yaş həddi, çəki və boy nəzərə alınır. Bu düsturun yardımı ilə siz əsas maddə mübadiləsinin ölçüsünü hesablaya bilərsiniz. Kalori saymaq insanı stresə salır. Zeytun yağı götürək, 100 qramda 884 kilokalori var. Və ya götürək qamburger. Qamburgerin məsələn 100 qramında 100-dən çox kalori var. 180-190 kilokalori var. Bu, amma bizə zərərli kaloridir. Amma bizim qəbul etdiyimiz sağlam zeytun yağı bizim orqanizmada müəyyən maddələr mübadiləsinə kömək edir. İnsan biraz kaloriyasını artıranda stresə düşür. Yemək yeyir, kaloriyasını hesablayır, deyir, mən 100 kalori artıq yedim, tərəziyə çıxım. Bu stres yaşayır. Stres yaşadıqda insan heç bir zaman nə çəki verə bilməyəcək, nə də kalori hesablamaları buna önəmli deyil. Enerji qəbul etdiyimiz bütün qidaların birləşməsindən alınır. Bəzi qidalar çəki atmağımıza, digərləri isə enerjili olmağımıza gətirib çıxarır. Əsas odur ki, gün ərzində yediyimiz qidalar orqanizmin gündəlik ehtiyac duyduğu vitamin və mineralları ödəsin. Aynur Arslan, İlxan Novruzov, Tele Səhər.